Martın 8-dən etibarən neftin qiyməti kəskin uzlaşmağa başlayıb. Bu uzlaşmaya səbəb OPEC Plus formatının dağılmasından sonra başlayan hasilat müharibəsi olub. Bəs bu uzlaşma Azərbaycana necə təsir edə bilər? Azərbaycan dövlət büdcəsinin böyük hissəsi neftdən gələn gəlirlə formalaşır. Neftin ucuzlaşması o deməkdir ki, büdcə gəlirləri azalır. 2020-ci ilin dövlət büdcəsində isə neftin bir bareli 55 dollardan hesablanıb. Əgər neftin qiyməti ehtimal olunandan az olarsa, onda hökumət hansı addım atmalıdır? Ola bilər ki, vəsait çatışmazlığı olsun. Amma yenə də bu tam vəziyyət bizə bəlli deyil. Əgər üstü dəyişiklik baş versə, o zaman hökumət məcbur olacaq yenidən dövlət büdcəsində bəzi dəyişikliklər etsin. Büdcə gəlirlərinin azalması ehtimalı növbəti devalvasiyanın olub olmayacağı sualını yaradır. Çünki gəlirin azalması həm də valyuta çatışmazlığına şərait yaradır. Valyuta çatışmazlığının qarşısını isə ancaq Mərkəzi Bankın aparacağı siyasətlə almaq olar. Toğrul Vəliyev deyir ki, əgər bu siyasət kifayət qədər uğurlu olmasa, onda devalvasiya ola bilər. Hazırda Mərkəzi Bankın valyuta ehtiyatı 6,4 milyard dollardır. İlk devalvasiyadan öncə isə bu rəqəm 11 milyard dollar idi və həmin dönəmdə Mərkəzi Bank devalvasiya qərarı verdi. İndi isə ehtimal edilir ki, hökumət növbəti bir ay gözləmədə olacaq və birinci rübitəndən sonra vəziyyətə uyğun addım atılacaq.